Hər vaxtınız xeyir olsun, dəyərli izləyicilər. Bugün növbəti əsər təhlilindəyik. Bugün Rus rəqsi Trepak əsərinə baxacaq. Pyotr Çaykovskinin əsəridir. Pyotr Çaykovski haqqında geniş məlumat hər yerdə var. Yəni, adi Google'a Pyotr Çaykovski yazaraq sizlərlə məlumatlar əldə edə bilərsiniz. Dahi Rus bəstəkarı haqqında. Gəlin keçək əsərimizə, çox da vaxt itirməyə 4-4 xanə ölçüsündədir. Və xanə xarici ilə başlayır. Xanə xarici görürsünüz. Ölçü 4-4-dür. Xanə dərslərimizə baxsaz, xanə xarici haqqında orada məlumatlar geniş verilmişdir. Ümumiyyətlə, bütün dərslər izləməyə məsləhət görürəm. 4 və deyib başlaya bilərsiniz və yaxud da 1 və sonra təzədən 1 və demək narahat olur deyənə. Ən azından 4 və deyin ən axırıncı xanə kimi. Çünki 2 dənə 8-dir. 1 8-imiz 1-ə, 1 8 və-yə bərabərdir. Bu da sonda olduğu üçün 4 və deyin. 4 və sonra 1 və ya 2 zərbə düşür. 2 və eyni qruplaşmada təkrar olunur. 3 və 4 və. Tem itidi, allegrodu. Dam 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 da da dam baba. Özü görürsünüz, qıraq şapalaq yuxarı. Yəni zil zərbələrlə heç bir çırpma deyil, heç bir çırpma əvəzici deyil. Yəni bu dum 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 da badam da badum da badam da yəni bu belə başlamalı musiqi. Melodi də ümumiyyətlə burdan girəndə belədir. Ram da ram bam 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 belə bir melodiya qoyacağım siz için melodiyasını ki kompüter ifasını rahatça qulaq asa bilərsiniz. Əsər 4 və ya sayılır dediyim kimi 1 və 2-də 16-lığa düşür və 2 və 2-də 16-lığa düşür 3 və 4 və. Gəlin bax 1 2 buranın və-ni yazaq. Bura 3 buranın və-nisini yazaq. Bu da 4 və. Demək dum da da dam da da dum da da dam da da dumlar 1-dir, 2-dir, 3-dir, 4-dir onlardır. Dum da da varsa bizim 16-lıq notlardır. Və, hə və yaxud da və ya da deyə bilərsiniz. 1 və ya 2 və ya 3 və ya 4 və ya belə də saya bilərsiniz. Növbəti xanədə isə ikinciləri, yəni zil olanları tremolo ilə ifa edəcəyik. Dum da da dar, amma qıraq şapalağı vururuq da, ona diqqət edin. Dum da da dar da ga, dam da da dar da ga. Görürsünüz, yenə dar, qıraq şapalağla vururuq tremolo ilə. İndi gəlin bu xanədən götürək. Dum da ga, dam da ga, dum da ga, dam da ga, dum da ga, dar da ga, dum da ga, dar da ga. Və hamısında fikir verin, birinci 16-lıq notlar. Birinci 16-lıq notlar aksentlidir, yəni vurğu ilədir. Çünki əsas temanın aparıcı hissəsi oradır, yəni dum da da. Dum da da bu ikinci zərbə bu 16-lıq notu mütləq hissələndirmək lazımdır. Eləcə də tremolo da liqa ilə birləşir. Dar daqa, dar daqa, yəni dum daqa, dar daqa, dam daqa, dar daqa. Görürsünüz bu daqaları mütləq birləşdirməyə, hissələndirməyə lazımdır. Əsərin 4-cü xanəsi nisbətən çətin xarakterlidir. Bayaqdan burada necə idi bizdə qrafik? Baxın, 8-dir, gəlin təmizləyin buranı. Bayaqdan bizdə burada necə idi? 1-8-dir, 2-16-lıq, 1-8-dir, 2-16-lıq. Burada isə 8-liyin pauzasıdır, özü yoxdur, 2-16-lıq var. Elə bil ki, burada necə edirdik? Dum da da dam da da. Bu dumu silirik, damı silirik, dadalar yerində qalır. Demək, əl işarəyə fikir verin, qıraq şapalaqdır ikisində. Əlimizlə biri vura bilərik və yaxud da ayağımızla biri vura bilərik, amma ikilərsə zərbəyə düşür. Dum da da dam da da. Baxın, dum da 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 bunlardır. Dam da da. Necə ki, yuxarıda necə idi? Dum da da dam da da. Burada da dum da da dam da da. Ona görə birləri vurmamaq üçün ürəyinizdə sayın və yaxud da ayağınızla vurun, əlinizlə vurun, necə istəyirsiniz. Da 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 belə gedir də, yəni birləri buraxırsınız. Da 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 və yaxud da dum da da dam da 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 birinci S-lə çalandan sonra dum da da dam da da dum da da dam da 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 belə çalın, yəni 30 duracaqsınız yerinə. Daha sonra 2 dənə 8-li not 1 və sayılan 8-li not, amma burada isə 1 və 2 və 3 və-yə düşür. 3 və ikisi də yuxarı əlin orta şapalaqlarıdır. Dum dum. Da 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 aşağı əllə görürsüz başlayır burada. Da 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 dum dum yuxarı əllə sonra təzədən aşağı əllə. Da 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 da. Bir də getdi indi burdan. Da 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 dum dum da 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 da. Belə gedir. Növbəti xanəyə keçək. Təzədən da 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 dum dum da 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 da. Bu dum dumlar isə aşağı əlləndi və bu S-lər isə yuxarı əlləndi. Yəni yerini dəyişiblər. Bayaq necə idi? Bayaq gördüyümüz kimi bunlar aşağı əli idi. Da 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 dum dum yuxarı əli idi. İndi isə da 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 bunlar yuxarı əldir. S-lər aşağı əldir. Gəlin aşağı xanəyə baxaq. Baxın bura aşağı xanədə 1 və 2 və 3 və 4 və dır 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 daqa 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 dır dır dır. Yəni onun əksi. Birinci burada 16-lıqlar təzədən birinci verir. Burada ikincidir, burada birincidir. Burada bunlar birincidir, burada bunlar. Demək, burada isə qıraq tremolo fikir verin. Baxın, dur, dar, dur, orta, qıraq, orta, da, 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 da,
bu əsas əldə aşağı əl zərbə. Daha sonra bunlar hamısı yuxarı əldə üçüdə. Da da da. Dam da da da. Da da da. İndi bu biz daqa daqa eləyirlər adətən. Əllərə fikir vermək lazımdır. Da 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 da. Amma birinci vurduğunuz zərbə aşağı əl, o birlər yuxarıdır. Daha sonra isə eynən tremolo davam edir. Yəni 1 və budur. 1 və 2 və tremolamız 3 və bu da 4 və. Demək burada belə səsləndi. Dır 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 da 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 dır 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 da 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 dır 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 da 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 niyə deyirəm? Çünki baxın bu 3 dənə not və eləcə də bu 3 dənə not axı yəni 1-ci istisnə olmaqla 16-lığın digər notları yuxarı əlinəndə ona diqqət yetirin səslənmədə böyük fərq eləyir. Melodiya başlayandan sonra dam dara dam dam bam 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 melodiya budur. Baxın aşağıda da elə görürsüz. Demək dam 1 və ya 2 zərbə düşürdü bayaq öyrəndi. 2 və 3 və 4 və. Demək dam da da dam dam 1 və hə deyək. 2 və 3 və 4 və bu ümumiyyətlə 16 8-ci notları qarışdırmaq lazım deyil. Bəzi uşaqlar elə bilirlər ki, bunlar 16-lıq notdur birləşəndə, bunlar 8-ci, amma heç elə yanaşmayın. Düşünün burdakı xətt yoxdur. Bu xətt olmasa, bu göynə işarələdiyim xətt. Ya bunlar üçü də eyni şeydir. Sadəcə qruplaşma belə olub ki, burada bunu birləşdirmişik. Ya, bu burada olmasa eyni şeydir. Dam da da dum dum. Məsəl düşünək bunlar da dum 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 dum. Yəni daim davam eləyəcək. Necə sayılırsa elədir. Məsəl üçün baxın adi çalanda dan da da dan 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 əl şalinə sadəcə baxın. Yəni bunlar hamısı eynidir. Hamısı 8-ci notlardır. Bir tinlə birləşiblər. Sadəcə bunu da belə eləsək yenə də eyni şey olacaq. Heç bir fərqi olmayacaq. Sadəcə biz dum dum bildirmək üçün ayrıca vermişik. Dum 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 dam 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 dan da da dum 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 dam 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 bunu bildirmək üçün qruplaşma belə yazılıb. Melodiyanın çox hissəsi təkrardır. İti tempdədir, biraz yorucu xarakterlidir ona görə avtomatik olaraq. Məsələn, burada da yəqin ki, izah ehtiyac yoxdur. Əl işarələrinə baxın, xüsusən 1, 8, 2, 16 olan notlarda əl işarələrinə mütləq baxın. Baxın, burada hamısı yuxarı əldir. Baxın, da-da, da-da, dum-da-da, dam-da-da, dum-da-da, dam-da-da. Bunlar hamısı yuxarı əldir. Və aşağıda, burada isə görürsünüz, artıq başlayır. Dum-da-da, dam-da-da, dum-dum-dır. Bu tremolodur bilirsiniz də 1 və 2 və 3 və 4 və tremolodur. Aşağıda eyni təkrarlar davam edir. Xüsusən dum-dum hissələrinə, yəni yallı xarakterli 2-dən 8-ci nota diqqət yetirin. Baxaq sonra nələr var. Eynən burada da baxın, heç bir çətin bir şey yoxdur məncə əslində. Dum-da da dam-da da dum-dum dam. Növbəti pauza və pauza düşür. Yəni 1 və 2 və 3 və 4 və pauza gözləyirik. Baxın, ikinci sıfırada da əl işarələrinə xüsusi diqqət yetirin. Bunlar hamısı 8-ci notlarda gördüyünüz kimi bir tillə birləşiblər. Yəni lap siz bunları belə birləşdirin. Yəni heç bir fərq eləməz. 1 və 2 və 3 və 4 və dum dum dam dam dum dum dam dam. Amma dum dum dam dam aşağı əldir. Dum dum dam dam yuxarı əldir. Yəni dum dumlar aşağıdır. S-lər baxın bu S-lər aşağıdır. Sadəcə burdakılar gördüyünüz kimi bu aşağılardır, bu isə yuxarı əllərdir. O qədər çətin bir şey deyil əslində. Baxın, burada sırtma əvəz edicindən istifadə olunur, görürsünüz. Dum daqa, dam daqa, orta şapalaq, sırtma əvəz edici yuxarı əl. Dum daqa, dam daqa, dum daqa, dam daqa deyə ifa eləyir. Amma bayaq yuxarıda necə idi? Dum dada, hamısı yuxarı əl idi. Aşağı zərbə vurduğunuz esi. Dum dada, dam dada, belə idi. Yəni, əl işarələrinə baxın ki, səslənmələrdə çoxlu fərq eləyəcək. Və burada misal üçün çırtmağa başlayır, görürsünüz. Və yaxud da burada faşlaq var və faşlağın işarəsi var. Faşlağın işarəsindən də görür ki, durumda, durumda, durum. Aşağı əlin əvəz etçisi, yuxarı əlin zərbəsi birləşir. Durum, da, da, dam, üçü birləşir də. Durum, bada, dumba, da, rəhbətdə, dumba çalmırıq. Durum, durum, durum. Və o faşlaq səsini almaq lazımdır, yəni burada. Aşağı əlin, yedir, bir daha deyirəm. Aşağı əlin çırtma əvəz edicisi, yuxarı əl, da, da, dam. Üçünü birləşdirir, dram, dram, belə səs alırıq. Yəni, buradan birinci sadədir. Dum, dam, dum, dam, dum, dam, dum, dam, belə ifa olunur. Burada da baxın, dum, dam, dum, dam, dum, dam, dum, dam. Yəni, adi faşlaq deyil, bu əl işarələri göstərilmiş faşlaqdır. Onu əl işarələrinə uyğun ifa eləmək lazımdır. Üçüncü sıfradan presso tempinə keçirik.
daha da ritmi cəlləşdiririk. Press isə iti çox cəld deməkdir. Allegro isə tez tempi idi. Artıq 150 press oynayan ritmi melodiyaya davam edir. Damda da dum dam bum bam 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 melodiya belə gedir. Danda da dum dara dan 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 bam melodiya belə davam edir. Heç də çətin konfiqurasiya yoxdur. Burada xüsusi diqqət yetirin. Xahiş edirəm 43-cü sıfırda dum da dam da dum da dam da. Baxın burada bunlar hamısı 16'lıqlar. Qıraq şapalaqlardır. Və demək olar ki 1.50 if olunur bu xanə. Dum da da dam da da dum da da dam da da hamısı sağ əldə, aşağı əldə. Yəni əsas əlinizdədir, alt əldədir. Sonra isə bunlar yuxarı əllərdən davam edir. Dum da da dam da da dum da da dam da da. Yəni burada isə artıq görürsüz yuxarı əllərdir. İşarələrini yəqin ki bilirsiniz. Presto artıq 160 eləyirik. Burada neçə idi presto girəndə? 150 idi. Artıq biraz da sürəti qaldırırıq. 160, 155 burada hətta olub. 160, 160-da dum da qadır da qadum da qadır da qadum da qadum da qadum da qadır da qa. Burada görürsüz 3 dənə S eynidir. Bəm zərbələrdir. Daha sonra isə dum da qadam da qadum da qadam da 165 daha da artırırıq tempi. Dum da qadam da qadum da qadam da qadur dur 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 da da. Baxın belə gedir. Dur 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 dur. 1 və 2 və 3 və 4 və hamısı tremola. Sonra isə 1 və 2 və dur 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 hamısına vələrə də tremola düşür. Baxın, burada belədir. 1 və çərəkdir də. 2 və 3 və 4 və belə çalır. Dur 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 dur. 1 və 2 və 3 və 4 və hamısı tremola. Sonra isə 1 və də tremoladır. 1 və dur dur 2 və dır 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 1 və 2 və 1 və 2 və dır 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 yəni hər bir zərbəyə və düşür. Sonra 3 və dam dam 4 və dam. Belə əsər ifasına görə çətin xarakterlidir. Əzbərləmək üçün də nisbətən çətin saymaq olar. Əslində təkrar konfiqurasiyaları çoxdur, qruplaşmalar çoxdur, səslənmə hardasa tanışdır, melodiyanı andırır, ritmik isə 7 səhifəli bu əsərimizi əldə etmək üçün aşağıda qeyd olunan nömrələrə əlaqə saxlaya bilərsiniz. Eləcə də Instagram səhifəmizi və YouTube səhifəmizi izləməyi, takib etməyi unutmayın. Açıqlama qismində linklər verəcəm sizə. Diqqətiniz üçün təşəkkürlər. Növbəti dərs proseslərində, təhlil proseslərində, videolarda görüşmək ümidi ilə. Özünüzə müqayyət, Allah əmanət.